Az, mən sana telli neçə dəfə demişəm bu pişirdiyin xəngəlləri get dalda edə yiyinən. Başa düşmədim, nə olur ki mənim xəngəlmə? Az, nə olacaq? Pişirdiyin xəngəlləri özün yiyirsən, bir imkan yarat qonaqlara 100 dənə xəngəl tökürsən qazana. Hı. Onun elə 40-50-sini üstə elə prop sinemateliyə elə özün üstünə elə yiyirsən. Yaxşı eləyirəm, əlimin içindən gəlir. Maşın mənim də disklə sürürəm. Sən belə olmaz. Sağ mənim pişirdiyi yeməkləri özü yiyirsə, bu biraz şübhə yaradır ki, yəni əgər bu dadlıdırsa, bu restorana niyə görə müştərilər narazılıq edir və müştəri gəlmir bura? Ay müdür, başıma dönüm, dünən musiqiçilər də məndən narazılıq edib ki, bu telli xanım dedi, pişirdiyi yeməyi deyir, bizə çatası deyir, 50-60 dənə bizə xəngəl verəsi gətirir, 30 deyir, 40 dənə verir deyir, 20-si üstdən həmişə əksi olur. Dadından axı gələn müştərilər narazılıq edir ki, pişirdiyi yeməklər nəsə yaxşı deyil. Bir adam gəlmir. Mən həmişə başa düşmədim. Bir saxlayın, başa düşmədim. Nə mənim? İkiniz də müdürsünüz, nə qarısınız? Başa düşmədim. Neynəməliyəm bəs? Mən biz... burada ac qalmalıyam. Bax indi yaxşı sizin dəvənizin keçəcək xaxlınqır oyunu çalmasın. Eləşə olur. Zınqır oyunu çal. Siz də dəvəni axtar. Zınqır oyunu da çal. Sənə demişəm ki, xəngəli pişirəndə bir 10-dan 15 dənə artıq özünə tök sini də özün yiyinə. Bax, məni nervləndirir. Sən bilmirsən, mən 10 dənəsinlə doyanam mı? Bilirəm. Sağ olun, sulu xoray pişirsin. İşçilərə sulu xoray yeyirlər. Ay, qardaş, belə olmaz. Çəkir, özü TikTok-a paylayır, yedir işlər. Özü eşitmişəm ki, bütün şov biznesin bu tanışları hamısını yığırsınız başınıza. Bunları yedirdi, bitirdirsiniz. Hamısına tapşırmışsınız ki, biri də bura hesab ödəməsin, verməsinlər. Burada mən. Bəs, yaxşı, onda biz nə ayıraq, biz necə qazanaq? Hə, biz necə qazanaq? Biz 2 milyon da yaxşı. Ayaq qoymuşuq bura. Bir dəqiqə, mən nerviləndim, bir dəqiqə da bir cavab verin. Bəli, buyurun. Burada master şef mənəm mi? Məni seçim mi? Mən özüm bilərəm. Kimi yığıb qonaqlıq verirəm? Kimə nəsə hörmət edirəm? Burada nə var, qardaş? Sənin cibindən pulun getmir ki. Bəs yaxşı, bu müştərilər sizdən bu yeməklə bağlı nəsə soruşanda, siz niyə görə ona şeirlə cavab verirsiniz? Yaxşı eləyirəm. Bura poeziya gecəsi deyil, burada nədir? Şeir mənim sənətimdir. Restoranda. Bəli. Əslində, ay, yemək haqqında şeir deyilsin. Bax, nə deyiblər? Yemək pişirəndə mahnı oxuyuq ya, pişirirsənsə da, o yemək o qədər dadlı olur, o qədər gözəl, ləzzətli olur. Ay, müdür, əslində, az bir imkan ver, öv kimmişim. Sən nə danışırsan? Ona görə də mən mahnı oxuyuram. Ay, müdür, əslində, bu yaxsoğan eləyib, yaxsoğan dağ eləyəndə bir şey yaxşıdır ki, onu şeirlə, əlində bir əlində, saz bir əlində, ay sahibim. Qaşıq olur onun qovra-qovra, onda yaxdadlı olur olanda. Bir az da ayrı seçkili yaradır. Eşitdiyimə görə bu subay müştərilərə xüsusilə yeməyi yaxşı pişirir. Niyə? Subaylara bənə... niyə yaxşı pişirir? Yox, bənə qayırmalıyam. Bax, həm burada baş aşbaz işləyirəm. Bəli. Sonra da gedirəm toylara. İndi süboy adamlardılar. Onlara yeməyə yaxşı verilmək. Hə, verməlisiniz ki, toylarında siz oxuyasınız. Amma, amma müdür, belə bir şey yaxşıdır ki, bir şey yaxşıdır ki. Hesabınızı gedəndə musiqisiləri də aparsın. Musiqisiləri də aparmaq lazımdır. Aparmışam. Röşəm Məlimgil, necə dəfə aparmışam. Müdür, əslində belə yaxşıdır ki, telli xanım... Çıxacaqlar buradan. Ağız bir insan verir, gələ söz danışaq. Deyiblər, biz telli burada işləməyik. Dedim niyə? Dedi nə? Qılavını müdür, bizdən yaxşı danışmıyor. Nə deyək, ikinci? Bir şey yaxşıdır ki, bu çəkdiyi yeməkləri TikTok-a ki çəkir, yeməkləri paylaşır. Paylaşır reklam. Bizim müştərilərimizin artmasına səbəb olur, bu yaxşıdır. Amma muskantlardan da ayıb daxıdır. Keçin də 60 dənə gürcü xəngəli verəsidir, aparır 40 dənə. Axırda gəldilər ki, belə olmur, kimin bəxtinə düşmək. Bəli, şikayət elədilər ona görə. Amma TikTok-da paylaşmağın yaxşıdır bu restoranın. Yatmağa yer tapmışsan sən. Bulgar elə restoranda stolları birləşdirib bir-birinə, ışığı söndürüb elə orada yatasan. Yer yoxdur bu başqa yatmağa. Deyirəm biz sənə bir kabinet yer ayıraq. Bəli, sayma. Bu stolları birləşdirib yatmaq nədir burada? İşçilərlə başlayır, saç çalıb şeyir oxumağa, işdə bu restoranda qalır. İndi nağaraq, nə inəyək? Müdür, Allahın dostum, bax, sizdən ucu başqa çıxdım. Onu ona görə eləyirəm ki, mən yatağım, yolum da uzaqdır, progresa da düşürəm, ona görə axşamdan yatıram ki. Niyə görə bədirin sən bunu bir nəzərə alaq, bir dənə sənəsə bir yaxşı taxt düzəldi orada, stolları birləşdirmə nə idi? Elə ha vaxt sizdən danışıram, puldan səs salıram, qara bayram kimi göynürsünüz. Müştəriləri şehrlə yola salsın, birinə də deyilsən ki,
pul vermeyin. Hiçbirinden pul alma. Müdür yok, bunun... Bəli. Öyle köylüler. Ben ağırım ben yazık. Stolları, ben ağıracaksan bir imkan ver, bir kelime biz danışalım. Ha. Ben ağıracağım deysen. Nervilenirim axı, düz danışmasın. Ben büyüğünden sizin. Seninle bakçı işlemeler. İşçilerle. İşçilerle. İçeride, mətbəxtdə olan işçilerle bu şey rəşir. Burhanı çalır orada, işçilerin başını qatırsan. Nə, değişmə gecəsi orada. Değişmə gecəsi, nədir bu restoran? İndi qərarınız nədir, nədir qardaş? Malım budur, yarısı da sudur. Nə deyirsin? Gələn adamlara da musiqiçilər deyir ki, qardaş, sən Allah deyir, sən toba deyir, mən deyir, efirə çıxardın deyir. Daha canımızı buraya yığıb musiqantların da. Gələn adama deyir, mənim yaxşı səsim var, yaxşı saçal oxuyuram. Sən! Kimə demiş o? Musiqiçilərə, gələn musiqiçilərə deyirsən ki, mən efirə çıxardım, mən köməliyim. Bax, siz buradasınız. Kimə demişəm, onu əlini qaldırsın, görüm kimə deyim. Buram ha, heç kim. Ya onlar da sizin tərəfi saxlayırlar da. Bir yerdə çalışırsınız. Qalıb da əlbirsiz. Harda, harda sübut var, orada sübut var. Toy yazdırmısan bu musiqiçilərə? O subay adamlara ki, yaxşı yemək verirsiniz. Bəli, bəli, bəli. Nə olub ki? Ha, ona görə də onlar deməz axı. Qardaş, onu biləsən ki, çömçə tutan həmişə aşıq tərəf olur. Ha, baba onu öyrəndi. Ha, və salamdan. Ha. Bax, bizim sözümüz nədir? Sözümüzün canı nədir? Sözümüzün canı odur ki, bu restoran işləməlidir. Sən işləmirəm, qardaş. Yox, bura işləməlidir, bu restoran işləməlidir. İşləmir. Sən yenə yaxşı müdürsən. Bununla heç yola gitmək olmur. Mən sənə həmişə demişəm ki, xəngəl tökəndə qazana. Aha. Bir 20-30 dənə əgər sifariş varsa, 20-30 dənə bir 40 dənə də 50 dənə də halal xoşun olsun. Özünə bu xəngəli qazana at, pişir, ye. Daha bəs də dəqiqə başına bu yediyin, pişirdiyin xəngəli bir götürüb, prob eləyib, azaltma. Qonaqlardan kəsmə. Nə demək istəyirsiniz? Sözünüzün imirini deyin. Söz qalmaz demək, nə deyək? Söz qalmaz, nə deyək daim? Yox, nə demək? Mən belə işləyirəm, qardaş. İşləyirsiniz. Yox, belə gəlsə, siz elə efirə çıxıb, siz elə tanımış adam olacaqsınız da, biz indi nə ayıraq da. Müdür, deyirəm, bəlkə elə bu aşbazlığı bıraxsın, bunda bu gözəl bir istedat var. Gözəl sənətkar olsun bundan, get elə... Aşıqlığı var, bəli. Get aşıqlığı elə. Əvvəlcədən belə yalvarırdınız, qadan alayım, qurban olum, hələ pirisə ayağımın altında bir qurbanda kəstiniz. Bəli, yadımdadır, yadımdadır. İndi dəvəniz düzə çıxandan sonra belə dərsiniz. Gəlin oynayamayanda deyir ki, pol əyridir. Ona ki, mən pol deyirəm, bəli. Ona görə də... Ona görə də mən bunlarla işləmirəm. Mən sizlə işləmirəm. O, bizim kənddə bir xanım var idi, deyirdi, bu vedran da çatın. Sizə də uğurlar. Siz sağ, mən də salam. Sağ ol, sağ ol. Ay, bravo. Sağ ol. Ay, bravo. Mən bildim ki, elə axırınızda söhbət o yerə çıxacaq ki, təhli işdən çıxacaq.